Salam əziz dinləyicilər, xoş gördük. Müsahibimiz Ayaz Sürgündür və bugün biz Urmu Gölü haqqında müsahibimizlə danışacağıq. Ayaz bəy, xoş gördük. Təşəkkür edirəm burada olduğunuz üçün. Çox sağ olun, mən də təşəkkür edirəm Lalə xanım. Mən ilk sualımla başlayayım. Sizcə Urmu Gölü quruyur, yoxsa qurudulur? Bəli, çox önəmli bir sorudur. Məncə Urmu Gölü qurudulur. Amma bu qurudulma necə oluşur, necə ittifaq düşür, biz onun üstündə danışmalıyıq. Yəni, məsələ belə bir fərziyyə qurmalıyıq ki, Tehranda bir qrup insanlar oturub, kağız üstündə qərar verirlər ki, bu göl qurumalıdır. Belə yöntəmlə qurudulur, yoxsa başqa bir yöntəmin sonucu olaraq bu göl quruyur. Məncə birinci hipotez ya fərziyyə o qədər düz deyil. Yəni hətta biz özümüzü bu İran hakimiyyətinin yerinə belə qoysaq, bugün Urmu gölünün quruması dövlət, yəni nizama necə deyirlər, bir növ krizdir, buhrandır. Yəni bu özəlliklə indiki koşullarda, ağır ekonomik koşullarda falan da heç bir dövlət cinsinə baxmayaraq belə bir dərdisəri ən azından istəməz. Amma ikinci hipotez ya fərziyyəni biz nəzərdə tutsaq, Urmu gölü bir sıra proseslərin nədəni və sonucu olaraq qurudulur. Ki ona mən belə baxıram. Yəni İranda bütün toplumsal, siyasal, hətta ekonomik olayları, fenomenləri mərkəz haşiyə açısından biz baxmalıyıq. Ondan dolayı biraz dərinə inməliyik. İrandakı o dövlətçiliyin cinsini ilk tanımalıyıq. İrandakı dövlət yəni bir mərkəzgəra, sentralist bir sistemdir və belə bir dövlətçilikdə haşiyə bir sanki sömürü obyektidir, yəni istismar olur haşiyə. Və bu dövlətin o beynində belə bir quruluş var. Hər şey, bütün önəmləri, bütün sərmayələri, bütün imkanatlar mərkəzdə olmalıdır. Haşiyə o qədər önəmi olmur heç. Hətta ona əmniyyəti də baxırlar. Elə o mərkəzgəra siyasətin üstündə məsələ danışıqda zətdə da olur da. Biz o insani haqlarımızı istəyəndə deyirlər ki, bizim qonşumuz Azərbaycandır, nə bilim Türkiyədir, filandır, bəhmandır. Yəni belə bir quruluşdan, belə bir açıdan biz konuya baxanda görürük ki, bu içsəl sömürgəçi ya istismar daxili nəticəsində Urmu gölü qurudulur. Yəni İranda Qacarlardan sonra demək olar ki, şibh modern dövlətçilik yaranıb və o əsas mərkəzgəra bir dövlət olubdur. Onun sonucu olaraq bu dövlətlərdə şah zamanı da olsun, indi də olsun, ekoloji, nə bilim, insan haqları, pluralizm, çoxulçuluq, təkəssürgərə, belə bir şeylərin anlamı olmayıbdır ki, hətta gələ-girə, məsələn, dövlət proqramına ona bir proqram tökülə və çevrə qorula, nə bilim, insan haqları qorula filan ki, bu da gəlib yetişir həman davamlı gəlişmə ya tövsiyəyə payidara. Yəni, belə bir sentralist və mərkəzgəra dövlətlərin proqramında zaten tövsiyə payidar filan adında üçün bir şey yoxdur və önəmli olan o mərkəzdəki çevrə, sərmayə, adamlar, bunların qorunmasıdır və bunun sonucu olaraq da təbiidir. O haşiyənin ya peyramının insan haqlarından tutun, ekolojisindən tutun, ekonomisindən tutun, heç birisi bu dövlətçiliyin bərnaməsinin proqramının içində yoxdur. Ona önəm vermirlər və buna bir cavab da, sadə bir cavab da var. Belə ki, məsələ,
Azərbaycanda, Kürdistanda əgər misal deyirəm, iş yoxdursa, deyirlər ki, tamam köçsünlər, gəlsinlər mərkəzə. Yəni köçsünlər, gəlsinlər mərkəzə bir dənə bir çözüm yolu olaraq bu sistemin içində var və bunu hər şeyə də bu cavab verirlər. Biri iş axtarır, deyirlər köç get Tehrana, Simnana, İsfahana. İndi bu doğrultuda çevrəyə də baxsaq, bu sistemin baxışı belədir. Tamam, Urmu gölü qurusa da, nə bilim biz imkanat yaradarıq, logistik imkanat yaradarıq və o insanları köçürdük, gətiririk mərkəzə. Orada çadırda nə bilim filan yerləşdirib orada idarə edərik. Yəni İrandakı olan dövlətçiliyin beyni belə çalışır. Bunu demək istədim. Bəs bilirik ki, bir çox insan belə düşünürlər ki, bu Urmu gölünün quruması və ya qurudulması bu bir siyasi bir fəlakət, bu təbii bir fəlakətdir deyirlər, siyasi bir şey deyil. Onlar üçün bunun təbii səbəbləri var. Bəs bu haqda siz nə düşünürsünüz? Bunu siyasiləşməyə gərək varmı, gərək yoxmu? Bu düşüncə haqqında fikirləriniz nədir? Çox sağ olun bu suallara görə. Bilirsiniz, bu fəzai məcaziyyə mediada da belə şeylər çox eşidilir. Birazın insan başa düşür. Məsələn, içəridə fəallar var, bizim kimi azad danışa bilmirlər, təbiidir. Ondan dolayı onların ağzından çıxanda adam bu söz yanlış da olsa, adam başa düşür bu söz niyə deyilir. Ki bu iş gərək siyasi olmaya falan olmaya. Hətta bu iş bizim ana dilimizə də qayıdır. Yəni ana dilin istəmək də bir siyasi istəkdir ən sonunda. Amma çünki orada çarə yoxdur. Bunu gətirib yayırlar ki, tamam bu kültürel bir istəkdir filandır, bəhmandır. Bunları başa düşürük. Amma İran kimi bir məmləkətdə bütün olaylar siyasidir. Yəni bizim, siz düşünün, bir ideolojik dövlət əlinin altında yaşamaq bu anlama gəlir ki, uşaq doğulanda belə onun qulağına azan oxuyurlar, nə bilim, biz öləndə belə orada din nümayəndəsi var. Yəni bu ömrümüzün başlanğıcından sonuna qədər dövlətin orada barmağı var. Dövlət siyasət deməkdir. Dövlət hər yerdə var, o olay siyasidir. İndi gəlişmiş ölkələrdə sivil toplumların qismən gəlişiblər və dövlətə həddi hudud tanıyırlar. Deyirlər ki, sənin çizgin bura qədərdir. Buradan bu tərəfə girə bilməzsən. Ən azı biraz bu sivil toplumun necə deyirlər, müstəqilliyi var. Amma İran kimi yerdə dövlət bir Thomas Hobbes demişdən Leviathan bir əjdaha kimi hər yeri süpürüb alıb, bütün yerlərdə dövlətin huzuru var. Ona görə də bütün olaylar İran kimi məmləkətdə siyasidir. Və çevrəyə də gələn nə olur? Baxın, bu çevrə o zaman sadəcə çevrə olardı ki, biz ibtidai şəkildə yaşasaydık. Məsələn, qəbilələr şəklində yaşasaydık, ormanın içində və bizim təbiətlə, doğa ilə ilişkimiz sadəcə öz ehtiyaclarımızı gidərmək doğrultusunda olsaydı. Məsələn, nə bilim, heyvan avlasaydık, nə bilim, bir ehtiyacımız qədər ağac kəssəydik, ehtiyacımız qədər ot, ələfdən istifadə eləsəydik, bəli, bu zaman demək olardı ki, çevrə sadəcə çevrədir. Amma mən hətta özüm çevrəçi deyiləm bu şeydə də, yəni çevrə bilimi uzmanı deyiləm. Amma başqalar kimi oxuyuram. Yəni bu çevrə uzmanlarının yazdıqları sözləri, institutlarını, özəlliklə xaricdə olanlar, adam oxuyur olan reportajların, güzarişlərin. Urmu gölünün quruması təbii bir quruma deyil. Bunu yəni uzmanların əksəriyyəti bunu üstünə barmaq basır və təyin edir. Və faktori insanı orada dəxalət edir. İndi Urmu gölünü hansı insanlar qurudur? Bəli, belə baxmaq olar ki, səddi də kim tikir? Bizdən olan Kargər filan Bəhman tikir. Bu tərs baxışdır. Yəni bir səddi
qurmaq üçün, tikmək üçün ilk bir dövlət iradəsi lazımdır. Ona büdcə ayırmalıdır, səddi siz, mən, o birisi, əkinçi vurmur ki. Yəni biz birey olaraq da bizdə o qədər güc, imkan yoxdur. Bu gedir makro səthəyə, səthi kəlana gedir. Sədləri kim vurur? Dövlət vurur. Ki mən oxuduğuma, eşitdiyimə görə o məntəqədə ən çox sədd vurulan məntəqələrdir. O məntəqə səhv eləməsən və bu səddlərin rolu bu şeyin qurmasında, gölün qurmasında çox yüksəkdir. Ya məsələ gəlirlər, deyirlər ki, əkinçilər bu dərin quyudan ya çay əmikdən çox istifadə edirlər. Ona görə bir qismi də gölün qurmasının bunun üstünə atırlar. Bu sirf o çevrə bilimi açısından baxsaq, bu güzarə düz çıxa bilər. Amma sosioloji, siyasət bilimi açısından baxanda bu düz deyil. Yəni, əkinçi nədən gedir? Dərin quyudan çox istifadə edir, ya çay əmikdən həddən artıq istifadə edir. Bunun illətləri var. Yəni, sən dövlət olaraq bir makro səthdə, bir nəhadi siyasət olaraq məntəqədə iş yaratmazsan, tövsiyə paydar yaratmazsan, əkinçinin yəni diri qalması o quyulara bağlı olarsa, o bağlara, sadəcə o meyvə bağlarına bağlı olarsa, təbiidir bu hər kəsdə olsa çalışacaq ki, oradan ən çox suyu çəkə, ən çox məhsulu ürətə, sata, pul qazana ki, diri qala. Yəni bunları biz baxış açımızı biraz dəyişdirməliyik. Məcazi fəzada bəzən doktor adı ilə, nə bilim, ekspert adı ilə filanla gəlib danışırlar. Görürsən, başlayıblar bu əkinçiləri danlayırlar ki, siz gərək az istifadə eləyəsiniz, ayıbdır, nə bilim, biz gərək kültürel iş görək, bu əkinçiləri başa salaq ki, bu quyulardan az istifadə eləyirlər filan bəhman. Bu, öz dilimizlə, sadə dillə desək, zırnanı tərs çalmaqdır. Yəni, misal verirəm, həmən bu, mən yaşadığım Almaniyadır. Əgər görürük ki, mən çevriyə gedirəm burada, gəzməyə, spor yapmağa, tərtəmizdir sular, şeylər, yəni bir aşqal filan yoxdur. Bunun illətləri var. Burada çünki o tövsiyə paydar dediyimiz şey ittifaq düşüb, ekonomi təmin olubdur, necə deyirlər, əkinçilər dövlətlə sendikaları var, qrupları var, danışırlar, qiymət üstündə, dövlət deyir filan ürünü əkiz, bunlar bəhs edirlər, bəzi ürünlər əkinçiyə məsələ sərf eləmir, amma dövlət subsid verir, əkinçi əkir, çevrə qorunsun. Çünki bunlar rəayət olur. Ona görədir ki, məsələ Almaniyada çevrə bu qədər qorunur, təmiz saxlanır, sular axır. Əgər Almaniyada gəlsə İran kimi Almaniyanı idarə etsə, əmin olun, Alman əkincisi də, yəni bizim o çox şeylərimiz müştərəkdir. Elə başlayacaq ki, sudan çox istifadə eləyə, çevrəni istismar eləyə, çox ürün ürətə, pul qazana və uzun sürətdə buranın da çevrəsi məhv nabud olacaq. Yəni, bunlara biz doğru baxmalıyıq. İndi sözüm belə olsun ki, bir şey də yadıma düşdü. Bertolt Brecht'in gözəl bir şey var siyasətə görə. Bu dahi bir sol düşünür bu adam. Nə bilim, bizim toplumda da bilmirəm nə qədər tanınır. Deyir ki, ən kötü savadsızlıq siyasi savadsızlıqdır. Yəni biz o çox adamlar da görürük. Deyirlər, mən siyasi deyiləm. Amma bizim, dedim də, özəlliklə İran kimi məmləkətdə bütün məsailimiz çörək yeməkdən tutdu, ölümümüzə qədər siyasi. Və bu siyasiləşdirməyək, amandır siyasiləşdirməyək, bu bir növ də dövlət tərəfindən topluma empoze olur, pompaj olur. Burada bir şey də dırnaq arası mən deyim. İranın
siyasi ədəbiyyatında bu dövlətlə, necə deyirlər, nizam biraz qarışıqdır. Yəni bu farsı dildə tərcümədəndir, bilmirəm nədəndir. Mən dövlət deyəndə state anlamındır ki, mərsum kəlmə nizam işlənir. Yoxsa government deyil. Government məsələn bugün rəisidir. Elə deyil. Yəni mənim amacım o dövlət ya state'dir burada. Bu nizam bilərək gəlir toplumun içində belə pompaj eləyir bunu. Empoze eləyir ki, bizi siyasətdən uzaqlaşdırsın. Biz nə qədər siyasətdən uzaqlaşsaq, o qədər bizim kontrolumuz rahat olar. Və bunu gəlib çeşitli alanlarda da yayır. Çevrə olsun, insan haqları olsun, filan olsun. Amandı siyasiləşdirməyə. Halbuki insan haqlarından tutun ta çevrəyə qədər bunu siyasi eləyən biz, bireylər deyilik. Bunu dövlət siyasi eləyir. Yoxsa bizim istəyimiz çox normaldır. Biz istəyirik ki, bu göl qurumasın ki, biz oradan nəfəs çəkə bilək, sərətan, xərçəng xəstəliyi tutmayaq və normal bir insan kimi yaşayaq. İndi bunu necə etmək olar? Yəni, sözümü belə yekunlaşdırıram. Yəni, bu iddianı elədim ki, sadəcə çevrə deyil və Urmu gölünün qurudulması siyasi bir məsələdir. Tamam. Adamdan sorurlar ki, tamam, buna nə iş görmək olar? Bəs çox yaxşı bir nöqtəyə gəldiniz əslində. Elə mən izin versəz son sualımı bu şəkildə soruşum ki, bəs madəm bu dedik hər şeyimiz siyasidir, bu Urmu gölünün qurudulması və quruması ya da siyasi bir sonuç, hərəkətlərin, siyasi işləvlərin sonucudur. Bəs Urmu gölünün quruması ya da qurudulmasını bir siyasi məsələ kimi bunu necə önləmək olar? Necə bunun qabağını almaq olar? Tamam. Baxın, yəni bizim danışığımızın o pik nöqtəsi budur. Şimdi nə iş görmək olar? Baxın, nə iş görmək olar da bizlərin bir dənə də yanlışlığı var. Gedirik, sirf ekolojik, muhitizisti bəhslər eləyirik. Ki, biri deyir səddər gərək yarıla, biri deyir çay əmliklər gərək dolar, biri deyir nə bilim o Urmu gölündən körpü gedir, o gərək ortadan qaldırılar. Bunlarda söz yox. Baxın, İranda da o qədər ekspert, uzman var ki, yazıblar bunlar. Və biri istəsə 4-5 dənə mərcə oxusa bir sonuca varar ki, Urmu gölünün nə iş görsən qutarar. Bu çətin bir şey deyil. Hətta İranda da olmasa bugün dünya da belə institutlar, universitetlər var ki, bu üzrə çalışırlar. Adam gəlib oxusa, nə bilim 10 gün vaxt qoysa bir ortaq bir sonuca çatar. Məsələ bu deyil. Məsələ budur ki, bu çözüm yolunu necə icra etmək olar? Bizim zəifimiz buradadır ki, bu çözüm yolunu necə icra etmək oların üstündə gərək danışaq. Bu çözüm yolu tüm Urmu gölü kəlan səthdə, makro səthdə nəhadi siyasət əli ilə, yəni nizam-ı siyasi əli ilə qurudulub və onu açıqladım ki, o mərkəz peyramın, içsəl sömürgəçilik filan doğrultusunda bu qurudulur. Bunun da birinci sorumlusu, ya birinci məsulü dövlət. Dövlət deyəndə, yəni nizam-ı Cumhuriyyət İslamı. İndi biz gərək bir iş görək ki, bu nizam aya danışıqla gedib bir işlər görək. Biz gərək əvvəl bu siyasi nizamı tanıyaq, cinsin bilək ki, bu necə bir nizamdır. Buna necə yanaşmaq olar ki, bu gedə kəlan səthdə başlaya Urmu gölünü diriltməyə işlər görə. Aya bu nizam danışıq nizamıdır. Yəni bu nizama məsələ gedib biz namə yazsaq, kəmpeyn yazsaq, kəmpeynə qoşulsaq, İmam Cümiyə namə yazsaq, nə bilim, nümayəndələrə namə yazsaq, bizim sözümüzə baxacaq bu nizam. Əgər bu nizam belə şeylərlə iş görsəydi, zaten görərdi indiyə qədər. Və əgər belə bir sistem də bizə başımızın üstündə olsaydı hakimiyyət olaraq,
heç biz gəlib bu günə də düşməzdik. Bu o şeyə yetirir ki, biz yol yöntəmimizi dəyişdirməliyik. Yol yöntəm hardan gedir? Bu nizam kriz nizamı. Yəni bu nizam krizlərlə yaşayar və krizlərə cavab verər. Yoxsa necə deyim, normal davranışlara bu nizam cavab verməz. Necə ki, bura qədər vermir. İndi bu nizama necə kriz yaratmaq olar? Bu fəaliyyət mədəni ilə yaratmaq olar. Baxın, biz tək bireysel bireylər olaraq bir siyasət nahadının qabağında dura bilmərik. Bir sırası da belə bir yanlış danışıqlar olur ki, devlət nə mənədir ki, devlət bizim elə bizdəndir, bizlər gedib çalışırıq, bir istihdam olur, orada, burada biri olur, vəzir biri olur, vəkil biri olur, standart olur devlət. Yox, belə deyil. Yəni bizim anlayışımız devlətdən yanlışdır. Ki, özəlliklə bizim kimi haqları tapdalan haşiyə millətlərdə ya devlətsiz millətlərdə ki, genəldə təəssüflə devlət qutsal olar. Devlət belə bir şey deyil. Aygıt ya, necə deyərlər, orqan, təşkilat deyil. Devləti biz gərək bu ümumi siyasi filsufların ağzından eşidək. Məsələn, bunların çoxu devləti bir sırası şərr-i zəruri deyirlər. Yəni bir şərr bir fenomendir, amma zərurət. Ya Thomas Hobbes əjdahaya bənzərdir. Yəni devlətin o zatı belə bir şeydir. İndi gəlişmiş ölkələrdə bu devləti çəki düzənə gətirirlər. Gəlişməmiş ölkələrdə də, İran kimi ölkədə devlət bizim hamımızı çəmbəri altında, kontrol altında tutur. Devləti necə çəki düzənə gətirmək olar? Sivil toplumun gəlişməsi ilə devləti çəki düzənə gətirmək olar. Sivil toplum nə deməkdir? Sivil toplum insanların, ailələrin, necə deyirlər, birey olaraq bizlərlə devlətin arasında bir bölgədir. Ki, o bölgə, necə deyirlər, zərbəcir, bunun türkçəsini mən tapa bilmirəm. Yəni bir şey kimi, bir araç kimidir ki, devlətin bizə vurduğu xəsarətlərin, zərərlərin qarşısını alır. O olur sivil toplum. Sivil toplumunda əbzarı, necə deyirlər, hovze-i umumidir. Özün hovze-i umumidə görsələr sivil toplum. Məsələn, media. Biz elan, nə bilim, çeşitli bu medialarda, Clubhouse-da, Instagramda zətdə cəmləşirik, danışırıq. Bu olur hovze-i umumi. Hovze-i umumidə fərdi məsail danışılmaz. Cəmi məsələlər danışılır, cəmi mənfəətlər danışılır. Məsələn, Urmu gölünün qorunması biz bireylərin cəmi mənfəətimizdir. Çünki Urmu gölü qurusa bizim həyatımız ortadan qalxır. Ki, artıq heç Azərbaycan qalmayacaq ki, hələ biz onun üstündə bəhs eləyək ki, dilimizi qoruyaq, torpağımızı, bunların hamısı aradan gedəcək. Bu devləti məcbur etməliyik. Məcbur da necə etmək olar? Biz sivil toplumumuzu gəlişdirməliyik, gücləndirməliyik. Amma burada yenə də bu belə deyim, bu Cumhur İslamı çox zirək bir devlətdir, yəni özünü qorumaqda. Bizim aramıza media filana, bəhmana adam sızdırır. Adam deyəndə yəni bu söyləvi sızdırır ki, sivil toplum sadəcə oturub Clubhouse-da, Facebook-da, Instagramda ya fəzai məcazda dedikodu yapmaqdır, ya dərdləşməkdir. Buna deyirlər sivil hərəkət, sivil akt, sivil fəaliyyət. Amma əslində belə deyil. Sivil toplumu gəlişdirməyin birinci yolu xiyabandır. Xiyaban ən önəmli hovze-i umumidir. Bunu gəlib şeylə də istərlər ki, bastırırlar. Bu şiddət içərməyən aktlər ya mübarizat-ı bedun xuşunət.
ki, bunlar doğrudur, bunlar var. Bunlar terim siyasi camiəşinasıdır. Amma bunu çox adam bilməyərək yanlış kullanır. Bəzi adam da bilərək və bəzi yerdən dəstur alaraq bunu yanlış kullanır. Yəni mədəni hərəkət sadəcə internetdə oturub danışmaq deyil. Mədəni hərəkət budur ki, biz insan bireylər olaraq bir-birimizi xiyabanda tapaq, bir-birimizə qoşulaq və xiyabanda mədəni şəkildə şuar verək, istəyimizi deyək. Xiyabana çıxmağı bizə belə gətirib eləyirlər ki, sanki xiyabana çıxmaq, yəni xuşunətli, şiddətli mübarizə, şiddətli əks, şiddətli fəaliyyət. Yox, elə deyil. Xiyabana hər kəs, yəni nə zaman bizim Azərbaycanın müasir tarixində heç zaman görsənməyib ki, məsələn, Azərbaycanda hər şeyə biz etiraz eləyək, xiyabana çıxaq, əsləhə götürək, nə bilim, tanka minək, xiyabana çıxaq. Yox. Belə bir şey bizim tariximizdə, müasir tariximizdə ən azından olmayıb. Biz sadəcə əli boş çıxmışıq və təzahürat eləmişik. Yəni, düşüncəmizi, istəyimizi çığırmışıq. Bu, fəaliyyət mədəninin ən önəmli qismidir. Ki, bunu bizim əlimizdən alıblar bugün və bizi mübarizat-ı bedun xuşunət filan bəhman adı ilə evlərimizə hidayət ediblər. Yəni hovza-i ümumidən bizi aparıblar, hovza-i xüsusiyə yerləşdiriblər və orada bizə bir məcazi bir irtibatdat da veriblər ki, internet olar. İnternet gözəldir, bizi bir-birimizə bağlayır, amma şərti lazımdır, kafi deyil. İnternetdə bir-birimizin danışmağımızın bir sonucu olmalıdır. O da bu hovza-i ümumini reallaşdırmaq. Yəni, fəzai məcazdən real o zaman olur ki, biz xiyabanda huzur tapaq. Nəinki, belə demirəm, gedək, məsələn, 5 nəfər durub gedir dəryaçanın üstündə sinə vurur, zəncir vurur. Yox, elə deyil. Böyük şəhərlərdə, kiçik şəhərlərdə, xiyabanlarda olub mədəni şəkildə silah falan götürmədən təzahürat eləməlidir. Bu nizam-ı siyasi ki, İranda var, ona kriz yaradacaq. Və bu krizə nizam məcburdur cavab verək. Yoxsa namə yaz filan İmam Cümhuriyyət, nə bilim, filan kəmpeynə şirkət elə, ya məsələ, necə deyərlər, filan nümayəndəni görür. Özünüz məndən yaxşı bilirsiniz də, bu İrandakı o tasarımlanmış sistem, necə nümayəndələr necə seçilir, İmam Cümhuriyyət hara xidmət edir, yəni bunlarla iş bugünə qədər yerə çatmayıb və çatmayacaq da. Və sözümü bundan yekunlaşdırım. Bəli, belə də irad tuturlar ki, mən ya hər kəs xaricdə oturub, rahat yerdə oturub və deyir xiyabana çıx. Mən də bilirəm, İranda xiyabana çıxmağı həzinəsin çox-çox yuxarıdır. Yəni, bir qəddar bir sistemlə biz qarşıyıq. Amma bir sosiolog olaraq mən bu sorunun ya xəstəliyin dərmanın deyirəm. Dərmanı budur. İndi mən başqası ya bir qrup insan əgər xiyabana çıxa bilmir, o başqa şey. Amma əgər dərman deyirlərsə, dərman budur. Xəstəliyin çözüm yolu budur. Və bizim də çox az vaxtımız var. Amma sevindirici bir sıra olaylarda, yəni ittifaq düşür o məmləkətdə. Baxın, xaricdə oturan bir sıra təşkilatın, siyasi təşkilatın tam tərsinə ki, hələdir bunu anlaya bilmirlər ki, fəaliyyətin mədəni həmən ilə xiyabana çıxmaqdır. Elə bilirlər, xiyabana çıxmaq, yəni mübarizə, xuşunət amız. Bunun qarşısında iddiasız bizim qadınlarımız gedib Təbrizdə, bilmirəm, hangi devləti idarənin qabağında təzahürat edib şüar veriblər. Bu gözəl şeylərdir, bu gözəl kıvılcımlardır. Amma bunu toplumun hamısı dəstəkləməlidir. Yəni biz toplum olaraq bu qadınların yanında durmalıyıq ki, onu sistem ilan başı deyə əzməsin. Biz çoxalmalıyıq ki, o hovza-i ümumi ki, əsli yeri xiyabandır, onu devlətdən biz alaq. Bugün real hovza-i ümumi İranda demək olar ki, %99-unda bu cür dərsət-mərsət vermək düzgün şey deyil.
özəlliklə insani ulumla elmlərdə və cəmiyyətşünaslıqda. Amma yəni çox yuxarı faizdə dövlət, Nizam-ı Cümhur İslamı işğal edir. Baxın xiyabanlarda billboarddan tutuz, nə bilim, hicab məsələsi, yəni xiyabanda sən rahat yeriyə bilmirsən. Nə bilim, hələ şuar vermək heç, yəni istədiyin kimi geyinib yeriyə bilmirsən. Bütün hovuz-i ümumi dövlətin işğalındadır. Bu hovuz-i ümumini biz əgər dövlətin işğalından çıxartmasaq, Urmu gölü səhilidir. İran bütün məhv nabud olub çıxıb gedəcək. Yəni bir məmləkəti Clubhouse-la, internetlə, Instagram-la qurtarmaq olmaz və hətta bu modern dünyada Batı ölkələrinin müasir tarixi göstərir ki, çox şey xiyabanda həll olunur və o hovuz-i ümumda həll olunur. Bu qədər. Çox sağ olun Ayaz bəy, təşəkkür edirəm müsahibə üçün. Siz də sağ olun, mən də təşəkkür edirəm ki, məni dəvət etdiniz.